Salam əziz müəllimlər, salam əziz izləyicilər, xoş gördük hər birinizi. Bizim növbəti izahımız fəal təlimin xüsusiyyətləri, iş formaları, iş üsulları haqqında olacaq. Əvvəlcə öyrənməliyik, fəal təlim nədir? Fəal təlim dedikdə nə nəzərdə tutulur, daha sonra keçid alırıq iş formalarına, iş üsullarına. Dedik ki, fəal təlim. Yaxşı, nədir fəal təlim? Fəal təlim interaktiv təlimdir. Bəs interaktiv təlim dedikdə nə nəzərdə tutulur? İnteraktiv təlim tərbiyyəçi müəllim və uşaq arasında olan qarşılıqlı əlaqədir. Tərbiyyəçi müəllim və uşaq arasında olan ünsiyyətdir, əməkdaşlıqdır. Bəli, fəal təlim məhz tərbiyyəçi müəllim və uşaq arasında olan ünsiyyət, əməkdaşlıq və qarşılıqlı əlaqəyə əsaslanır. Fəal təlimin bir sıra xüsusiyyətləri var. Həmin xüsusiyyətlər hansılardır? Birinci növbədə uşaqlar bütün məşğələ zamanı, bütün fəaliyyət zamanı fəal olur. Uşaqlar yeni bilikləri müstəqil kəşf edə bilir. Məhz fəal təlim nəticəsində əldə etdikləri yeni bilikləri uşaqlar yaradıcı tətbiq etməyi bacarırlar. Və uşaqlar bütün iş formalarından yerində və lazımi vaxtda istifadə edə bilir. Tapşırıqlar mütləq şəkildə təfəkkürün inkişafına yönəlməli. Tərbiyəçi müəllim uşaqlara fərdi yanaşır, uşaqlarda fəal öyrənmə mövqeyi formalaşır. Tərbiyəçi uşaqlarda öyrənmə motivasiyası yaradır və onlara stimul verir. Uşaqlar fəal tədqiqatçı kimi çıxış edir. Təlim zamanı problemin qoyulması məhz idrak fəallığının yaranması üçün vacib faktorlardan biridir. Ümumilikdə problem qoyulan zaman bəli diqqət yetirməliyik ki, uşaqlarda idrak fəallığını formalaşdıran bir problem olsun. Və ən əsası da dediyimiz kimi bəli tərbiyəçi və uşaqların qarşılıqlı əməkdaşlıqları məhz elə fəal təlim zamanı formalaşır, əsası qoyulur. Və biz fəal təlimdən danışırıqsa, xüsusi olaraq qeyd olunmalıdır iş formaları, iş üsulları. Əvvəlcə iş formaları haqqında məlumat veriləcək, daha sonra keçid edirik iş üsullarına. İş formaları uşaqlar üçün həm 1-3 yaşlı uşaqlara tətbiq olunan iş formaları var, həm də 3-6 yaşlı uşaqlar üçün tətbiq olunan iş formaları var. Və bunları dəqiq yadda saxlamaq lazımdır. 1-3 yaşlı uşaqlara dedik. Yaxşı, 1-3 yaşlı uşaqlar üçün hansı iş formaları tətbiq olunur? Tətbiq olunur fərdi iş forması, yarım qruplarla iş forması və kollektiv iş forması. Bəs 3-6 yaşlı uşaqlar üçün hansı iş formaları tətbiq olunur? Tətbiq olunur fərdi iş, cütlərlə iş, qruplarla və kollektiv iş forması. Və diqqət yetirdiniz, 1-3 yaşlı uşaqlar üçün biz cütlərlə iş formasını qeyd etmədik, çünki cütlərlə iş forması 1-3 yaşlı uşaqlar üçün tətbiq olunmur. Tətbiq olunur 3-6 yaşlı uşaqlar üçün. Ümumilikdə iş formaları haqqında qeydimizi deyək və xüsusiyyətlərini vurğulayaq ki, iş formalarının hansı xüsusiyyətləri var? Birinci dedik hansı iş forması? Fərdi iş forması. Fərdi iş forması zamanı ümumilikdə uşaqların potensial imkanlarının müəyyənləşdirilməsidir. Və hansı ki, uşaqların inkişaf səviyyəsi bəli fərdi iş formasında daha dəqiq izlənilir. Uşaqların zəif tərəflərini müəyyən etmək imkanı verir. Uşaqlarda özünə inam formalaşdırır fərdi iş forması. Uşaqların potensial imkanlarını müəyyənləşdirməyə xidmət göstərir. Uşaqların potensial imkanlarını inkişaf etdirməyə xidmət göstərir fərdi iş forması. Hər bir iş formasının mənfi xüsusiyyəti var. Fərdi iş forması üçün mənfi xüsusiyyət hesab olunur nə? Vaxt çatışmamazlığı. Bəli, hər bir tərbiyyəçi müəllim qrup üçün fərdi iş formasını tətbiq etdiyi zaman vaxt çatışmamazlığı problemi ilə qarşılaşır. Çünki məşğələmizin müddəti məhdud saydadır, vaxt müddəti hər bir yaş qrupu üçün fərqlidir. Maksimum vaxt müddətini götürsək, məktəbə hazırlıq qrupunda 30 dəqiqə məşğələnin müddətidir və bu müddət ərzində bütün uşaqlara fərdi yanaşmaq və bu iş formasını tətbiq etmək, bəli, müəllim üçün vaxt problemi olur, vaxt çatışmamazlığı problemi özünü göstərir. Qısa olaraq yadımızda saxlayırıq, fərdi iş forması mənfi xüsusiyyət bərabərdir vaxt çatışmamazlığı. Növbəti iş formamız cütlərlə iş formasıdır. Cütlərlə iş formasında əsas açar sözlər nədir? Bir-birinə kömək göstərməkdir, əməkdaşlıq etməkdir, bir-birinin qarşısında öz məsuliyyətini dərk etməkdir. Cüt uşağın, iki uşağın cütdə birləşməsi və qrup tapşırığını yerinə yetirməsidir, verilmiş tapşırığı yerinə yetirməsidir və bu uşaqlar tapşırığı bilgə yerinə yetirir.
Uşaqlara daha yaxından əməkdaşlıq etmək imkanı verir. Cütlərlə iş forması. Uşaqların qarşılıqlı olaraq bir-birinin işini dəyərləndirməsi də bəli, cütlərlə iş formasına aiddir. Bir-birini daha yaxşı başa düşməyə kömək edir cütlərlə iş forması. Eyni zamanda cütlərlə iş formasının da mənfi xüsusiyyəti var ki, mənfi xüsusiyyət nədir? Cütlərlə iş forması üçün mənfi xüsusiyyət uşaqlar arasında olan konfliktdir. Bu konflikt əvvəlcədən var. Yəni uşaqlar cütlərlə iş formasında hər hansı bir konflikt yaşamır. Xeyr, uşaqlar arasında əvvəlcədən olan bir konflikt ola bilər ki, və həmin uşaqlar artıq bir cütdə iş formasını reallaşdırmaq üçün birləşiblərsə, artıq o iş formasının nəticəsi olmur. Cütlərlə iş forması üçün mənfi xüsusiyyət, bəli, uşaqlar arasında olan konfliktdir. Növbəti iş forması qruplarla iş formasıdır. Və bu iş forması tətbiq olunan zaman uşaqlar 3-4 nəfərlik qruplara bölünür. Qruplarla iş formasında açar söz nədir? Müstəqil fikir söyləmək bacarıqları uşaqlarda formalaşır və digərini dinləmək imkanı məhz qruplarla iş formasına aiddir. Qruplarla iş formasında mənfi xüsusiyyət səs-küydür. Amma bu, hər hansı bir tapşırığın yerinə yetirilməsi zamanı baş verən səs-küy olduğu üçün biz qeyd edirik ki, bu işgüzar səs-küydür. Kollektiv iş forması uşaqlarda bir sıra bacarıqları formalaşdırır və xüsusi olaraq qeyd etməliyik ki, kollektiv iş formasında uşaqlar kollektivdə işləmək bacarığı açar söz kimi yazırsınız. Eyni zamanda kommunikativ bacarıqlarını inkişaf etdirir. Uşaqlarda kommunikativ bacarıqlarda kollektivdə işləmək bacarığı məhz kollektiv iş forması əsasında formalaşır. Kollektiv iş formasında mənfi xüsusiyyət nədir? Mənfi xüsusiyyət isə hansı ki, zəif uşaqların təlimdən biraz kənarda qalmasıdır. Belə ki, bəzi cəld uşaqlar var. Müəllim sualı kollektivə ünvanlayır. Tapşırığı kollektivə ünvanlayır və cəld uşaq tez bir zamanda onu yerinə yetirir. Verilən sualı tez bir zamanda cavablandırır, artıq zəif uşaq qalır arxa planda. Zəif uşaq qalır təlimdən qismən kənarda. Amma tərbiyəçi müəllim buna diqqət yetirməlidir və şərait yaratmalıdır ki, uşaqlar üçün həmin uşaqlar da təlimdə iştirak etsin, məşğələdə iştirak etsin, sual cavabda iştirak etsin, kollektiv iş formasında iştirak etsin. Müəyyən gözləmə vaxtı verilə bilər. Bəli, sual ünvanladı, gözləmə vaxtı verə bilər. Şərt deyil ki, müəllim sual ünvanlasın, uşaqlar anında cavablandırsın. Xeyr, belə bir tələbimiz yoxdur. Müəllim sualı ünvanladı, gözləmə vaxtı verilməlidir uşaqlara. Və hətta müəllim bilir ki, Əli biraz zəif cavablandırır, ya Vəli biraz cəlddir. Xüsusi olaraq Əlinin adını qeyd edir ki, Əli, sualın cavabı necə olacaq? Buyur cavablandır, biz səni dinləyirik. Və nə etməlidir? Müəllim həmin zəif uşaqları təlimə cəlb etməlidir və xüsusi diqqətində saxlamalıdır. Kollektiv iş formasında mənfi xüsusiyyət zəif uşaqların biraz təlimdən kənarda qalmasıdır. Bu qeyd etdiklərimiz oldu ümumilikdə iş formaları. İş formalarında diqqət yetiririk. 1-3 yaşlı uşaqlar üçün tətbiq olunan iş formaları, fərdi iş forması, yarım qruplarla iş forması. Qruplarla verilsə artıq bu 1-3 yaşlı uşaqlara aid deyil. Bu aiddir 3-6 yaşlı uşaqlara. 1-3 yaşlılarda yarım qruplarla fərdi və kollektiv iş formasıdır. Cütlərlə iş forması yoxdur. 3-6 yaşlı uşaqlar üçün fərdi iş forması, qruplarla iş forması, cütlərlə iş forması və kollektiv iş forması tətbiq olunur. Bəs iş üsulları hansılardır? İş üsulları da eyniylə 1-3 və 3-6 yaşlı uşaqlar üçün tətbiq olunan iş üsulları ayrıdır. 1-3 yaşlı uşaqlar üçün hansı iş üsulları tətbiq olunur? Süjetli rollu oyunlar, hərəkətli oyunlar və didaktik oyunlar. 3 iş üsulu tətbiq olunur 1-3 yaşlı uşaqlar üçün. 3-6 yaşlı uşaqlar üçün tətbiq olunan iş üsulları əqli hücum, nağıl etmə, müzakirə, problemli vəziyyət, tap-tapmaca, şaxələndirmə, oyunlar, suallar və söz assosiasiyasıdır. Hər biri haqqında məlumat verəcəm, qeydlərinizi götürürsünüz. 1-3 yaşa qayıdırıq. Dedi ki, tətbiq olunan iş üsullarından biri nədir? Süjetli rollu oyunlardır. Bu iş üsulu necə tətbiq olunmalıdır? Ümumilikdə hər hansı bir problemə müxtəlif nöqteyi nəzərdən yanaşmaq tələb edir süjetli rollu oyunlar və bu üsul uşaqlarda hadisələrin iştirakçısı olmaq və mövcud vəziyyətə başqasının gözü ilə baxmaq imkanını verir. Oyun prosesində uşaqlar rola girir,
mövcud vəziyyəti görür, müşahidə edir. Hansı ki, uşaqlar rola girərək tərbiyyəçinin rolunu təqlid edir, yəni təkrarlayır. Uşaqlar hansı ki, ananın rolunu təqlid edir, təkrarlayır, uşaq onun roluna girir. Sujetli rollu oyunlar 1-3 yaşlı uşaqlar üçün tətbiq olunan iş üsuludur. Hərəkətli oyunlar bəlli 1-3 yaşa tətbiq olunur, sadə məzmunlu olur. Əsasən bu oyunlar, bu iş üsulu və hərəkətli oyunlar iş üsulunda əsas açar söz nədir? Diqqətli oluruq, hərəkətli oyunlar əvvəlcə kiçik qruplarla həyata keçirilir. Daha sonra birgə təşkil olunan iş üsuludur. Nəyə görə əvvəlcə kiçik qruplarla? Çünki hərəkətli oyunlar adından da məlum olduğu kimi orada bir hərəkətlilik var və o hərəkətlərin bir ardıcıllığı olmalıdır. Həmin ardıcıllığın uşaqlar tərəfindən öyrənilməsi, qaydalara uyğun onun yerinə yetirilməsi üçün mütləq kiçik qruplarda uşaq o fəaliyyəti yerinə yetirməli, daha sonra birgə şəkildə birgə onun təşkilini həyata keçirməlidir. Didaktik oyunlar isə artıq uşaqların diqqətini, təfəkkürünü, qavrayışını, təxəyyülünü, uşaqların kiçik motor hərəkətlərini inkişaf etdirir. Və belə bir sual ortaya çıxır ki, məhz bu kimi xüsusiyyətlər diqqətdir, təfəkkürdür, qavrayışdır, təxəyyüldür, kiçik motor hərəkətlərdir. Ancaq didaktik oyunlara aiddir, bunun inkişafı heç mi sujetli rollu oyunlarda özünü göstərmir, heç mi hərəkətli oyunlarda özünü göstərmir? Göstərir müəllimlər, var. Bütün iş üsullarında var, amma didaktik oyunlar iş üsulu zamanı xüsusi olaraq bu kimi bacarıqların formalaşması üstünlük təşkil edir. Yəni, bu kimi bacarıqların formalaşmasında didaktik oyunlar iş üsulunun rolu böyükdür, çoxdur. Eyni ilə didaktik oyunlar oyun növü kimi tətbiq olunduqda da, bəli, həmin bu bacarıqların formalaşmasında onun xüsusi rolu var. Sujetli rollu oyunlar oyun kimi tətbiq olunur, didaktik oyunlar oyun kimi tətbiq olunur, həm iş üsulu kimi tətbiq olunur. Mahiyyət etibarilə hər ikisi eynidir, məzmun eynidir, fərq ondan ibarətdir ki, əgər iş üsulundan söhbət gedirsə, həm sujetli rollu oyunlar, həm didaktik oyunlar ancaq 1-3 yaşlı uşaqlar üçün tətbiq olunur, əgər iş üsuludursa, ancaq 1-3 yaş. Artıq iş üsulu kimi onu biz 3-6 yaş üçün, orta qrup, böyük qrup üçün götürdüksə səhvdir variantımız. Sujetli rollu oyunlar, didaktik oyunlar iş üsulu kimi ancaq 1-3 yaşlı uşaqlara tətbiq olunur, amma sujetli rollu oyunlar, didaktik oyunlar oyun fəaliyyəti kimi bütün yaş qruplarına tətbiq olunur. Artıq onun yaşı yoxdur. Əgər qarşımıza oyun kimi çıxıbsa, oyun növü kimi verilibsə, mütləq testdə şərtində verilməlidir o. Oyun kimi verilibsə, artıq bunun yaş məhdudiyyəti yoxdur. Bunu da yadınızda saxlayırsınız. 1-3 yaşı öyrəndik, keçid alırıq 3-6 yaşlı uşaqlar üçün tətbiq olunan iş üsullarına. Dedik, birincisi nədir? Əqli hücumdur. Yaxşı, əqli hücum iş üsulu necə tətbiq olunur? Hansı ki, əqli hücum iş üsulu bilgə səy nəticəsində konkret problemin bir neçə həllinin işlənib hazırlanması, bir neçə həllinin müəyyən vaxt ərzində bütün uşaqların, baxın, bütün uşaqların problemlə bağlı ideyalarının toplanması, təlim fəaliyyətinin stimullaşdırılmasına xidmət göstərir və əqli hücum uşaqlara öz fikirlərini sərbəst ifadə etmə imkanı verir. Fikrin müxtəlifliyinin zəruriliyini başa düşmək üçün şərait yaradır. Baxın, fikrin müxtəlifliyinin zəruriliyi, yəni uşaqlar müxtəlif fikirlər söyləyir. Onların fikirləri qeyd olunmalı və sonda mütləq tərbiyəçi müəllim tərəfindən həmin ideyaların içindən doğru olanlar, problemlə bağlı olanlar, məsələ ilə bağlı olanlar, tapşırıqla bağlı olanlar seçilməli, ümumiləşdirilməlidir. Növbəti iş üsulumuz tap-tapmaca iş üsuludur. Ümumilikdə oyun tapmaca formasında həyata keçirilir tap-tapmaca iş üsulu. Bu iş üsulu məhz ona görə də uşaqlarda yüksək fəallıq yaradır. Tərbiyəçi müəllim lövhədə dairəvi kart asır, gözünüzün önündə canlandırın, izah olunduqca ya da ki, oxuduqca onu başa düşərəkdən oxumaq, dinləmək lazımdır müəllimlər. Tərbiyəçi müəllim lövhədə dairəvi kart asır və onun arxasında yeni mövzu üzrə açar söz qeyd edir ya da ki, açar sözə aid şəkil yapışdıra bilər. Artıq kartın şəkil olmayan tərəfi uşaqlara tərəf asır, artıq uşaqlar həmin şəkili görmür ya da ki, açar sözü görmür. Amma müəllim uşaqlara şəklin arxasında gizlədilmiş anlayışın xüsusiyyətlərini özündə əks etdirən
İki veya üç yönlendirici söz sadalanmalıdır. Sadalayır müəllim. Ya da ki, lövhədə kartın yanında həmin anlayışa aid şəkillər yapışdırır. Uşaqlar həmin şəkillərə uyğun olaraq gizlədilmiş anlayışı tapır. Və məhz ona görə biz buna deyirik ki, tap-tapmaca iş üsulu. Və bəzən ola bilər ki, artıq uşaq yenə də onu tapa bilmir, müəyyənləşdirə bilmir. Müəllim köməkçi şəkillərin sayını artıra bilər, yönləndirici sözlərin sayını artıra bilər ki, uşaqlar onu özləri tapsın, müəyyənləşdirsin. Növbəti iş üsulumuz nağıl etmə iş üsuludur. Hansı ki, məlumatın, açar söz burada nədir? Məlumatın tərbiyəçi müəllimdən uşağa ötürülməsi məlumatdır. Tərbiyəçi müəllimdən uşağa ötürülür. Və uşaq dinləmə bacarıqlarını formalaşdırır. Yəni, hansı ki nağıl etmə iş üsulu uşaqlarda dinləmə bacarıqlarını formalaşdırır. Nağıl etmənin müddəti 10-15 dəqiqə olmalıdır. 10-15 dəqiqə ərzində aparılmalıdır. Və əsas diqqət nəyə yetirməliyik? Nağıl etmə iş üsulu zamanı nağıl etmənin məqsədi, vəzifəsi dəqiq müəyyənləşdirilməli. Nağıl etmə zamanı ardıcıllıq mütləq gözlənilməli. Nağıl etmədə sujetli şəkillərdən istifadə oluna bilər, başqa əyani və texniki vəsaitlərdən istifadə oluna bilər və hansı ki tərbiyəçi müəllim məlumatı dedik ki, açar söz ilə məlumatın ötürülməsidir. Məlumatı ötürən kimdir? Tərbiyəçi müəllimdir. Və tərbiyəçi müəllim məlumatı ötürən zaman verbal və vizual formadan istifadə edə bilər. Yəni, verbal olaraq sual verməklə məlumatı ötürə bilər. Ya da ki, vizual olaraq uşaqların üz ifadələrini və jestlərini müşahidə etməklə həmin məlumatın ötürülməsini tənzimləyir. Bu qeyd etdiyimiz oldu nağıl etmə iş üsulu. Və növbəti iş üsulumuz müzakirə iş üsuludur. Müzakirə iş üsulu da hansı ki mövzu ətrafında ideya, məlumat, təəssürat, təhlil və təkliflərin daha doğrusu qarşılıqlı mübadiləsidir müzakirə. Uşaqların ünsiyyət bacarıqlarını, kommunikativ bacarıqlarını formalaşdırır. Kommunikativ elə özü ünsiyyət deməkdir. Hansı ki qazandıqları bilik və bacarıqları uşaqlar təcrübədə tətbiq etmək imkanı əldə edir. Və müzakirəyə başlamamışdan əvvəl uşaqlara mütləq qaydalar izah olunmalıdır. Qaydalara uyğun müzakirə iş üsulu tətbiq olunmalıdır. Və mövzu ilə bağlı uşaqlara suallar verilməli, müzakirə genişləndirilməli. Bu zaman mütləq cavabı iki və daha artıq variant olan suallar ünvanlanmalı uşaqlara. Yəni, açıq suallar ünvanlanmalı. Açıq suallar müzakirəni genişləndirir uşaqların. Öz fikirlərini sərbəst şəkildə, geniş şəkildə ifadə etməsinə imkan yaradır uşaqların. Söz ehtiyatını artırır. Bəli. Nəyin ki, qapalı suallar. Yox, müzakirə iş üsulu zamanı qapalı suallardan istifadə etmək heç də məqsədə uyğun hesab olunmur. Qapalı sual nədir? Cavabı bəlli xeyir olan suallardır. Bu müzakirəni yekunlaşdırır, müzakirəni sonlandırır, müzakirəni məhdudlaşdırır. Ona görə də müzakirə iş üsulu zamanı qapalı suallardan yox, açıq suallardan istifadə olunmalıdır. Bəs şaxələndirmə klaster iş üsulu necə tətbiq olunur? Şaxələndirmə iş üsulu da tərbiyəçi müəllim tərəfindən bəli lövhədə ya da ki iş vərəqlərində, vatman kağızlarında onun mərkəzində dairə çəkilir. Ya lövhənin ya vatman kağızının ortasında dairə çəkilir. Mərkəzində dairə çəkilir və ora şəkil yapışdırılır. Mövzu ilə bağlı olan şəkil yapışdırılır. Və həmin şəkilə aid olan və olmayan çoxlu şəkillər ətrafa yapışdırılır. Tərbiyəçi müəllim şəklin xüsusiyyətlərini deyir, vurğulayır, hansı meyarlara diqqət olunmalıdır, onu qeyd edir və uşaqlar şəkillə bağlı olan şəkilləri nömrələyə bilərik biz şəkilləri, ya meyvədirsə meyvənin adını deyəcək uşaq. Artıq uşağın söylədiyi doğru fikir həmin şəkil mərkəzi şəkillə birləşdirilir. Və bir neçə şəklin birləşdirilməsi müəyyən xətlərin yaranmasına gətirib çıxardır və bu da klasteri xatırladır. Eyni zamanda biz buna deyirik hörümçək, toru. Sonda mütləq şəkildə ümumiləşdirmələr aparılmalıdır. Növbəti iş üsulumuz problemli vəziyyətdir. Problemli vəziyyət iş üsulu uşaqlarda tənqidi təfəkkürü formalaşdırır, təhlil etmə və ümumiləşdirmə vərdişlərini inkişaf etdirir. Əvvəlcə problemli vəziyyət və
Müzakirə üçün mütləq suallar hazırlanmalıdır. Problemli vəziyyət iş üsulu mütləq qruplarla həyata keçirilməlidir. Uşaqlar əvvəl 4-5 nəfərlik qruplara bölünməli. Problemli vəziyyət təsvir olunmuş vərəqlər uşaqlara paylanmalıdır. Və hər qrup, təklif edilən hər qrup ki, hansı problemli vəziyyət düşüb olara, onu müzakirə edir, onun həlli yollarını göstərir. Daha sonra qruplar öz işlərini birlikdə ümumiləşdirir, ümumi bir müzakirə aparır. Oyunlar iş üsulu isə artıq yenə də uşaqlarda problemə müxtəlif nöqtəyi nəzərdən yanaşmağı tələb edən bir iş üsuludur və bu üsul uşaqlara hadisələrin iştirakçısı olmaq, mövcud vəziyyətə başqalarının gözü ilə baxmaq imkanı verir. Oyun prosesində uşaqlar rola girir, mövcud vəziyyətə başqasının gözü ilə görür və bu bizə xatırlatdı eyni ilə sujetli rollu oyunları. Yaxşı, biz bunları necə seçməliyik? Axı, hər ikisində məzmun eynidir. Fərq ondan ibarətdir ki, sujetli rollu oyunlar 1-3 yaş üçün tətbiq olunur, oyunlar isə 3-6 yaşlı uşaqlar üçün tətbiq olunan iş üsuludur. Mahiyyət etibarilə birə-bir eynidir. Suallar iş üsulu isə uşaqlarda idrak fəallığını artırır. Sualların sayı uşaqların potensialına uyğun olmalıdır. Uyğun olan məqsədə uyğun hesab olunan sayı isə 4-5-dir. Bəli, sualların sayı 4-5 olmalıdır. Sualların qoyuluşu tənqidi təfəkkürün inkişafına doğru yönəldilməlidir. Məntiqi ardıcıllıq gözlənilməlidir. Məzmun və mövzu ilə bilavasitə əlaqəli olmalıdır. Mənim tərtib etdiyim suallar mənim mövzumun məzmununa uyğun olmalıdır ki, mənim iş üsulumda uğurlu alınsın. Sonuncu iş üsulumuz söz assosiasiyasıdır. Və bu üsulun xüsusiyyətləri nələrdir? Ümumilikdə bu üsul, yəni söz assosiasiyası, hər hansı bir mövzunun öyrənilməsinə başlamazdan əvvəl uşaqların həmin mövzu haqqında nə bildiklərini və mövzu mənimsənildikdən sonra yeni nə öyrəndiklərini aydınlaşdırmaq məqsədilə istifadə olunur. Və bu üsulun mahiyyəti ondan ibarətdir ki, tərbiyyəçi müəllim mövzunun məğzini ifadə edən əsas sözü uşaqlara təklif edir və onlar eşitdikləri həmin sözlə əlaqədar assosiativ şəkildə xatırladıkları ilk sözü deyirlər, qeyd edirlər. Və bu üsulun faydası nədən ibarətdir? Bu üsul tərbiyyəçi müəllimə məşğələdə əldə edilən nəticələri müqayisəli qiymətləndirməyə xidmət göstərir. Axı, biz dedik, mövzu ilə bağlı uşaq nə bilir? Onu əvvəlcə xatırlayır. Daha sonra mövzudan sonra nə öyrəndi? Məhz bunun nəticəsində tərbiyyəçi müəllim uşaqların sonda nəticələrini nə edir? Müqayisəli qiymətləndirir. Eyni zamanda uşaqlara isə təlim prosesində öz inkişaf dinamikasını dərk etməyə imkan verir. Uşaq anlayır, mən mövzuya kimi nə öyrənir, nə bilirdim mövzu ilə bağlı. Mövzudan sonra yeni nə öyrəndim və bunun da müəyyənləşdirilməsi uşağa öz inkişaf dinamikasını dərk etməyə xidmət göstərir. Belə əziz müəllimlər, izahımız bu qədər. Mövzu ilə bağlı elə öz kitabımızdan testlər çəkilib paylaşılacaq qrupa, yönləndiriləcək WhatsApp qrupumuza. Cavablandıracaqsınız, cavablar sonda qeyd olunacaq. Eyni zamanda mövzu ilə bağlı açıq suallar qrupa yönləndiriləcək, açıq sualları cavablandıracaqsınız və mövzu ilə bağlı quizlərimiz Telegram kanalımızda paylaşılacaq. Həm WhatsApp qrupumuzun, həm Telegram qrupumuzun linki isə şərh bölməsinə yerləşdiriləcək. Növbəti mövzumuzun sorğusu yenə də Telegram kanalında təşkil olunacaq. 3 mövzunun adı qeyd olunacaq. Hansı mövzuya istək çox olsa, hansı mövzunun faiz göstəricisi çox olsa, həmin mövzu üzərində növbəti dərsimiz təşkil olunacaq. Sağ olun, hər kəs üçün uğurlu olsun.